Afşin'in grubunu rəhbəri deyil. Bəli, bütün vəbçiləri, vəbçiləri, biz burada etiraz edirik ki, əlim-əlim haqları qanunlu şəkildə pozulur və onun hüquqların bərpası üçün biz hamı yığışmışıq bura və çox xahiş edirik ki, hakimiyyət ödü bir nəticə çıxarsın. Əlim-əlim həbsi bunların həbsində olmaz yerdir. Birbaşa Ədalət Vəliyev bu işlə məşğul olmalıdır. Partiyalara baxan, siyasi partiyalara baxan, siyasi şöbənin rəhbəri bilməlidir ki, partiyanın rəhbəri prezidentə namizəd həbs olunub. Və bu qanun pozuntusu və işçilər olaraq bunu pisləyirik. Qanun pozuntusu olaraq bunları biz pisləyirik və öz etirazımızı bildiririk. Ümumiyyətlə, ölkədə belə bir praktika var idi mi ki, partiya sədri həbs olunub? Birinci dəfədir. Hal-hazırda Biyəsən Məhkəməsinin qarşısında Əli Əliyevin məhkəməsi idi. Məhkəmə təxirə salındı. Bak şu ora akademiyadır. Bilmem onu bilmem onu bilmem. Ben orada istemeyeceğim. İstemek ayrıdır, içeride olmak ayrıdır. Sen ne dedin? Evladım. İnanma. Bir vicdan. Ne kadar ben onu tanım. Siz mahkemede iştirak edildiniz. Minki az da olsa bize xatırlatma verin ki, neler oldu məhkəmə? Xatırlatma oldu ki, bizim rəhbər yaxşı çıxış elədi, çox gözəl. Məhkəmənin vəkilləri də çox gözəl çıxış elədi. Səhəti necə idi? Səhəti belə də su istədi, su gətirdilər onun üçün. Ondan sonra məhkəmə ikinci dəfə olunmalıdır. Ha, vaxta qaldı xanım məhkəmə? 14-ü 10-30-da burada olacaq. Mən də həmən o iddiasını verdim, yaxşı belə oyunla danışdım. Dedilər ki, ikinci dəfə olmalıdır, mütləq. Azadlığa buraxılmalıdır. İndi baxılıb da belə ki, o vəkillər deyib ki, azadlığa buraxılsın, çünki qanunsuz onu tuturlar. Qanun olmadan, o qanun yoxdur devlətdə ki, partiya rəhbərini tutsunlar. Ona görə də onlar bilirsiniz də ikinci məhkəməyə qoydular. Cahan xanım haradadır? Cahan xanım indi gələcək. Yəqin də oralarda olar. Nə orada Cahan xanım? Nə baxır? Hasıdır. Mən məlum maskanı çıxarsın, yaxşı olar. Niyə? Bu adam fikirləşirdi ki, o anası yadına salını çıxır. Rəhməl, bir də o maskanı çıxardın, rəhməli. Maskanı çıxardın da, maskanı çıxardın. Ayşə, bay Allah. Deməli, əyilməli, hiç olmaz, dəmir olsun. Adamdır, o burdasında sadəcə düz durma. Sərbəst hükmət dərsidir. Bundan sonra deyərsən ki, adam hiç olmaz, olmayıb. Ədalət məhkəməsi bir biabırçılıq. Mən hesab deyirəm ki, siyasi rəhbər. Ölkənin prezidenti bu işin şəxsən öz iddiayıdır. Ona layiqlidir, rəqib olar. Əl-Əliyevin heç bir əsas olmadan tutulması. İkinci, hərflər məsələsinin açılması üçün müstəsna xidmət göstərir. İlham Aslan onun dalınca biabırçı çəkildi. Məhkəmə başlamamışdan, hamı yığılıb duran, Haşimləş burada. Deməli, bu hakimlər Allah and olsun. Gələcəyini də fikirləşməlidir. Hakim Allahın funksiyalarının adlarından biridir. Qədərsən, özüm ədalətsiz hakim görmüşəm, amma bu qədər absurd ola bilməz. Sadəcə o ayıbdır. Allah and olsun ayıbdır. Mən hər hafta ölkədən başlayıb, həmə dedə müraciət edirəm. Bir hündürdən danışır, zəhmət olmasa. Səsim olan da batıqdır. Hələ toyda danışmışım, orada səsim batıqda oxuya bilməyəcəyəm.
Ona göre ben hesap edirəm ki, İlham Əliyev buna hökmən özü birbaşa nəzarət edir. Onu qısa müddətdə hər kisini Əli Əliyevi də, Əli Əliyevi birinci baxsın özü, ən layiqdir. Konkurensiya onun gələcəkdə ona seçicilərdə ən layiqli prezidentliyə namizəd kimi onu olmaz. İkinci, Əli Əliyev həm həkimdir. O insan skeletinin quruluşunu gözəldir. İhtimalı bir yol olmaz. Qardaş, mən yuxu görmüşəm, səhər durub o yuxunu danışmışam. Ona görə məni həbs eləyərlər. Yuxu gəlir danışmışam, mən demişəm ki, mənə görə o orada ola bilməz. Düşsə də, oradan sağlama çıxanmaz. Burada heç nə yoxdur. Mən hər iki məhkəməni, həm Əli Əliyevin, həm də İlham Aslanoğlu məhkəməsini Azərbaycan məhkəmələrinin ən diyarısı tarixə düşəcək, xəzələt gətirəcək məhkəmə prosesi hesab edirəm. Yenə də İlham Əliyevə müraciət edirəm. Çox qeyri-qanuni, belə analoqiyan işlər olubdur. Amma İlham Əliyev. Rüfət Bey, hüquq müdafiəçisi kimi prosesdə yəqin iştirak elədiniz. Lütfən açıqlamalarınızı verərdiniz. Mən də o fikirə ortaq edirəm. Vətəndaş və İnkişaf Partiyasının lideri Əli Əliyev. Bugün dövlət başçısı İlham Əliyevin burada şəxsi qustağıdır. İlham Əliyevin birbaşa şəxsi göstərişi ilə Əli Əliyev bugün cəmiyyətdən təcrid olunubdur fikrinə və rəyinə görə. Demək, müdafiəçilər hazır ki, apellyasiya məhkəməsinin ilkin baxışında 3 vəsadət qaldırdı. Onlardan birincisi, ümumiyyətlə cinayət işi üzrə icraatda xitam verilsin. Bu edilməzsə, heç olmazsa həbs ilə əlaqədar olmayan qətimkan tədbiri, yəni ed ustalığı seçilsin. Şübhəsiz ki, hakim bunu təmin eləmədi. Azərbaycanda müstəqil məhkəmə hakimiyyəti yoxdur. Azərbaycanın bütün instansiya məhkəmələri, xüsusilə də siyasi yüklü işlərdə hakimiyyətin əlində siyasi bir oyuncaqdır. Və 21-ci əsrdə Əli müəllim özü də çıxışında söylədi, fikrinə, tərzinə və ehtimalına görə bugün adam cəmiyyətdən təcrid olunub. Əli Əliyevin Hüquqları Müdafiə Komitəsi olaraq hazır ki, həbsi pisləyirik. Azərbaycan hakimiyyətindən həm xahiş, həm də tələb edirik ki, belə bir biabırçı, belə bir belə deyək də xoşa gəlməz hüquqi vəziyyəti aradan qaldırsınlar. Onsuz da Azərbaycanın yuridik sifəti çox eybəcərdir və hakimiyyətin bu kimi qərarlarının hesabına da Azərbaycanın hüquqi vəziyyəti lap belə bədnam bir sifət alır. Əli Əliyev sıradan bir şəxs deyil. Prezidentliyə namizəd olmuş şəxs, müxalifət partiyasının lideri və Azərbaycanda kifayət qədər auditoriyası olan bir siyasi xadimdir. Sadəcə olaraq, bəli, hazır ki, hakim siyasətdən fərqli düşünür və düşüncələrini də əsasən tənqid üzərində qurur. Ehtimal üzərində qurur. Və bu ehtimal bugün hakimiyyətin şəxsən İlham Əliyevin xoşuna gəlmir və o hesab edir ki, Əli Əliyev bugün cəmiyyətdən təcrid olunmalıdır. Düşünürəm ki, ictimai rəy, siyasi partiyalar, müxalifətçilər, hüquq müdafiəçiləri, azad media Əli Əliyevin həbsinə bina qalmalı deyil. Vahid bir iradə qoyub daxili auditoriyanı səfərbər etməliyik ki, Azərbaycan hakimiyyəti hesablaşsın. Heç şübhəsiz ki, daxili auditoriyaya baş verənlərə adekvat qiymət verməyincə, beynəlxalq auditoriya, siyasi güc mərkəzləri, insan haqları sahəsində ixtisaslaşan təşkilatlar da adekvat qiymət verməyəcək. Bugünə qədər hələ ki, Birləşmiş Ştatların Dövlət Departamenti Əli Əliyevin həbsini pisləyib, biz Avropa institutlarından, siyasi və hüquq mərkəzlərindən də eyni analoji çağırış və bəyanatları gözləyirik. Şübhəsiz ki, mən gözləmirdim ki, Əli Əliyev apellyasiya məhkəməsinin ilkin baxışında azadlığa buraxılsın. 14 fevral saat 10:30-a təyin olundu. Ümid edirik ki, hakimiyyətin buraxdığı belə bir kobud səhv apellyasiya baxışında aradan qaldırılar. Hansısa əldə qayırma insanların, vətəndaşların hesabına Azərbaycanda kifayət qədər tanınmış, nüfuzlu siyasi xadimi bu şəkildə cəmiyyətdən təcrid eləmək sadəcə olaraq ayıbdır. Azərbaycan hakimiyyəti üçün, siyasi hakimiyyət üçün, onun zirvəsi üçün ayıbdır sadəcə olaraq. Bizdən bu qədər. İlham Əliyev, siz buyurun. İlham Əliyev, it is better, you will correct your mistake. It is better, will be sham trial. Everybody say no in Azerbaijan, everybody know, even in foreign affairs, everybody know that this is not trial, this is sham trial. It is better to address to you in your
better English language as far as you know English. Please free Ali Aliyev. It will be better for you. Otherwise, so tragic comedy if you will continue. I don't know what will be the result after your tragic comedy. It is better in time to make free Ali Aliyev. I know Ali Aliyev 17 years. I was with him nominee from the same district for deputy from Yasamal district, from the same even electional point district. We was together with him. I know this is a simple maybe rival for you. You don't know, you don't like to recognize about this. But it is better you will immediately release free Ali Aliyev. Dissident 74, Ali Azerli. 74 dissident. Zamiq Məhmədli, mən də zaldaydım. Ali Aliyev orada bildirdi ki, 4 nəfərlə bir yerdə saxlanılır kamerada və o 4 nəfər hətta ağır cinayətlərdə tam olunanlar. Yəni ki, həbs olsun hökm yemişlər. Bu biri adam öldürməkdə tam olunur, ikisi də isə narkotiklər. Bu Ali Aliyev özü. Yəni zaldakılar da şahiddir ki, dedi 4 nəfərlik bir kameradayam, ən ağır cinayətkarlarla bir yerdə. Yəni adam öldürmək, adam öldürmüş və narkotik cinayətlərin yəni içəridə həbs olmuş adamlarla bir kameradayam. Bu qədər aqressiya sizcə nədəndir? Yəni qatı cinayətkarla adam bir saxlama və bu da yüngül cinayətdir kateqoriyasına aid əslində. Törətdiyi cinayətə əgər törədirsə. Bu Desik xanım da yəni sifariş aldı. Aha, bu gün ki məhkəmə prosesi ilə bağlı nə deyə bilərsiniz? Heç nə demək olmaz. Hamımız bilirik ki, bu sifarişli göstərişdir. Bircə onu anlamalıdır bizim dövlətimiz ki, beynəlxalq aləmdə onsuz da imicimiz yoxdur. Beynəlxalq aləmdə imici olmayan bir dövlətin imicinə qara ləkədir bu. Qara ləkədir Əli Əliyevin həbsdə olmağı, bizim dövlətdə olmayan imicinə qara ləkədir. Bu göstərişli sifarişli həbsi görür ki, hələ qərarı ala bilməyiblər, hələ də fikirləşirlər, neynəsinlər, ona görə də keçirdiblər. 14-dünə keçirdilər. Hər halda ümidimizi üzməyik. Ümidimizi üzməyik, gözləyək ki, keçən hakimin, keçən məhkəmənin səhvlərin bəlkə düzəltdilər. Çox sağ olun, Cəhər xanım. 148 milyon faiz hesabına göre 2 rəqəmdən həbs verilə bilər, həmin şəxsə, yəni Əli Əliyev olsun və digər şəxs, fərqi yoxdur. Yəni bu 5 ay verilməyi və bir neçə siyasətçinin həm də vətəndaşların belə bir qənaətə gəlir ki, hakimiyyət Əli Əliyevi reklam edərək gələcəkdə bir belə deyək də cib müxalifəti və ya da müxalifət yuğuru düzəltmək niyyətindədir. Sizin buna münasibətiniz necədir? Əli Əliyev onsuz da 148 yox, 147-ci maddə. 7-ci maddə ilə tam olur və yəni 148 yəqin ki, yəni siz dediyiniz, mən hüquqşünas deyiləm, amma siz dediyiniz... 147 böhtandır. Böhtandır, o 5 aylıqdır. Siz dediyiniz 3 ilə, o 148-ci maddə. Ələ baxıb, nədir? 147-ci maddənin paysasında 2 rəqədər həbs var. Yox, mən bilən 6 aya qədər. Onun 5 aya qədər. 6 aya qədər. 6 ay orada maksimumdur. 6 ay maksimumdur, 5 ay verir. Yəni, daha bu av olardı da 2. Yəni, 148-ci maddə deyil, yəni, 147-dir. Sadəcə burada Rusiya izi görsənir. Yəni ki, sifarişdə. Həmin adam da orada oturub, o da sifarişlə oturub orada. Onun mimikaları, özünü aparması, hərbiçi sifəti yox idi onda. Yəni zalda olanlar da gördülər də onun istehzalı görüşünü. Və bu biabırçılıqdır. Yəni Əli Əliyevin də yəni orada ən azından şüşənin arxasından deməyi ki, də, hətta belə bir ehtimal da orada səsləndi ki, ola bilsin ki, yəni bu adamlar bu vertolyotun içində olmuyor. Kənarda olublar, vertolyotun sadəcə helikopterindən qopmuş cisimlər bunlara dəyib. Yəni belə bir əgər orada olanlarda tərziyə. Yəni bu ehtimal var. Yəni adamlar özləri çıxışlarında bildirdilər ki, qapıya yaxın yerdə oturublar, ilk dəfə yerə dəyəndə qapıdırmıb və onlar aylanda özlərini yəni bu huşsuz vəziyyətdə qalıblar və aylanda özlərini xəstəxanada. Hal-hazırda Azərbaycan Respublikası Apellyasiya Məhkəməsinin qarşısındayıq. Əli Əliyev növbəti məhkəməsi ilə Apellyasiya Məhkəməsində
məhkəmə təxirə salındı ayın 14-ünə. Canlı yayın gedir. Kimin sözü var bəylər? Hə? Qəmbər müəllim indi məhkəmədən gəlir. Aha. Qəmbər müəllim bir iki kəlmə canlı yayın gedir. Əli bəy haqqında. Mən şəxsən Əli müəllimi dəstəkləyən bir vətəndaş kimi özünüzü təqdim edeyim. Səfərov Qəmbər Səfərovlu. Mən bu prosesdə iştirak elədim. İştirak elədim. Əli müəllimin ifadəsinə görə hansını 4 nəfər kamerada o narkotik tutulmuş. Biri ölüm cəzası ilə həbs olunmuş vətəndaşların bir yerdə saxlanılması mən elə başa düşürəm ki, bir vətəndaş kimi üzgün deyil. Mənə elə gəlir ki, o insanlar onlara o kamerada olmamalıdır. Bu qədər. Hələ mənim mən azadlığını prezidentdən xahiş edirəm ki, Əli müəllimi azadlığa buraxsınlar. Bu qədər. İnşallah. Allah kömək olsun. Siz buyurun. O elə bir adi adam deyil ki, deyək ki, Əli müəllimi qaçırlar şeyə bağlı bir qapı var arxasına. Onun arxasında güc var. Bu qədər insanlar yerləşmiş onun müdafiəsinə gəldik. Bu gün apellyasiya məhkəməsidir. Biz istəyirik ki, tezliklə Əli müəllimin buraxsınlar və gəlsin öz partiyasının rəhbəri olsun. O buna layiqdir, o ziyalıdır, o Azərbaycan ziyalısıdır, o Azərbaycanın gözəl şəxsiyyətidir. O qədər istəyirik ki, biz elə bilirdik ki, bir apellyasiya məhkəməsində bugün bir xoş xəbər eşitək. Düzdür, biz onu eşitmədik. Məhkəmə keçirildi ayın 14-ünə. Biz fevral ayın 14-ünə, birinci günə. Biz böyük ümidlə gözləyirdik ki, indi Əli müəllimə bugün açıb buraxacaqlar. Çox təəssüflər edirik ki, o bugün bizim yanımızda yoxdur. Ona görə biz ona qapıları açılsın deyirik və çox istəyirdik ki, o yaxın günlərdə gəlsin öz partiyasının lideriyini eləsin. İnşallah. Mən bir söz demək istəyirəm. Buyurun. Mən fikirləşirəm ki, Əli müəllim kimi savadlı, bilikli, alicənab, vətənpərvər, ziyalı, öz millətinin qayğısını çəkən bir vətəndaş kimi, bunu mən bir təhmin demirəm, bütün Azərbaycan vətəndaşı da hamısı bilir ki, həqiqətən də Əli müəllim çox vətənpərvər insandır. O düz ifadəsini bizim prezidentə də dəfələrlə müraciətində deyibdir ki, düz yola, quldurlara, oğullara, belə deyək, rüşvətə qarşı, vətəndaşlara qarşı vətəndaşların tərəfini çəksin. Belən ki, mən. Allah kömək olsun. Sağ olun. Siz sağ olun. Bəylər canlı yayım gedir. Kimin sözü var? Bütün siyasi məhbusları azadlar inşallah. Bir də söylə. Bütün siyasi məhbusları azadlar inşallah. İnşallah. Tezliklə, Əli bəy inşallah öz aramıza görə. Allah izniyle. Allah izniyle. Sağ olun. Təşəkkür edirəm. Bütün xalqımızı da Əli Səvədən hər bir kəsi burada gözləyir inşallah. Ayın 14-ü, 10-30 Allah izniyle. Əhsən. Mübarizə devam edir inşallah. Sona kimi. İnşallah. Sağ olun. İzlədiyiniz üçün minnətdaram hər birinizə. Sağ olun.